Məclisinin deputatı Qənilə xanım Paşayevanın təşəbbüsü ilə 166 yurd təhsilinin rəhbəri Ağgül müəllimin maliyyə dəstəyi ilə bu yardım sizə olundu xanım. Allah köməyiniz olsun. Canınız sağ olsun. Belə sizin də canınız sağ olsun, ömrünüz uzun olsun. Prezidentimizin canı sağ olsun. Ondan da Allah hamınıza can sağlığı versin. Qənilə xanımın da canı sağ olsun. Öz adımla, mübarizin adına minnətdaram. Allah can sağlığı versin hamınıza. Allah razı olsun. Çox sağ olun.